Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz mətbəximdən salamlayıram və indi sizlər üçün izləyicilərimin xahişini nəzərə alaraq tam dietik piroq hazırlayacağam. Şəkər xəstələri, arıqlamaq istəyənlər, pəhrizdə olan insanlar və ağ una qarşı allergiyası olan insanlar bu piroqdan istədikləri qədər yeyə bilərlər və zərəri yoxdur. Heç bir ziyanı yoxdur və piroqun reseptini açıqlama hissəsində qeyd edəcəm, yazacam və dostlar, gəlin birlikdə bu ləzzətli, dadlı və tam dietik piroqu hazırlayaq. Piroqun tərkibini tavaya yaydım və indi sobaya qoyuram bişsin. Tam dietik piroqumuz hazır oldu. 170 dərəcədə 20 dəqiqəyə hazır oldu və bunu yoxlamaq üçün belə bir taxta çubuq götürürsünüz və bunu onun ortasına keçirirsiniz, yoxlayırsınız. Qupquru olmalıdır və artıq hazırdır. Piroq hazırdır və bunu bişirmə kağızını açırıq. Baxın dostlar. Və sonra qoyacağımız buludu götürürük və piroqu ora çeviririk. Artıq piroqumuz hazırdır. Dostlar, piroq hazır oldu. Siz onu istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən piroqun üzərini ağ şokoladla bəzəyəcəyəm. Burada 180 qram ağ şokolad var və indi onu bir qaba töküb qaynar su hamamında əridəcəm. Şokolad yaxması götürürsünüz, yəni kreması. Və ondan bir pişevot, kiçik pişevot plaka tökürsünüz. Bunu buraya boşaldırıq. Az miqdarda lazımdır. Sadəcə olaraq piroqun üzərində şəkil çəkəcəyik. Və dostlar, bütün burada olan şokolad kremasını bura tökdüm. Çox kiçik bir pişevoy klonka götürürsünüz. Və bunun ucunu azca kəsirəm. Çox azca. Baxın. Çox azca kəsdim. Və bununla piroqun üzərində buta şəkli çəkəcəm. Baxın, bunlar şəkərlərdir. Və bununla da butanı bəzəyəcəm. Dostlar, bu buta
Bu formada buta Azərbaycanın milli naxışlarından biridir, buta. Buta Azərbaycana məxsus olan milli naxışlardan biridir və mən də bu piroqun üzərində buta şəklini çəkəcəm. Piroqu izləyicilərin xahişi ilə hazırladım. Yəni, yiyə bilməyən insanlar çoxdur. Pərhizdə olanlar var, şəkər xəstələri var, cürbəcür insan, problemli insanlar var ki, onlar yiyə bilmirlər. Onun üçün mən də hazırladım, dostlar. Hər kəs dadlı yeməklər istəyir, piroqlar istəyir və mən bunu hazırlamaqda məqsədim oldu ki, hər bir kəs yiyə bilsin, hər bir kəs ləzzətli piroqlardan dada bilsin. Baxmayaraq ki, burada qara un var, amma çox ləzzətlidir, çox dadlıdır. Heç də ağ undan hazırlanan piroqlardan dadı az deyil, əksinə daha da dadlıdır. Baxın dostlar, mən bu formada piroqu bəzədim. Şokolad nə qədər istidirsə, o vaxtı bu bəzəkləri tökmək lazımdır ki, şokolata yapışsın. Bu formada kənarlarını da bu şəkərlərdən tökdüm. Dostlar, baxın, çox gözəl də oldu. Diyetik piroq hazır oldu. Çox ləzzətli, çox dadlı bir piroqdur. Və ağ undan hazırlanan piroqdan heç də dadında, ləzzətində geri qalmır. Darçın və hil ona ətir və ləzzət verir. Daha da ləzzətli edir onu. Mən ağ şokoladla bəzədim. Siz istədiyiniz formada bəzəyə bilərsiniz. Əgər ağ şokolad istəmirsinizsə, üzərinə darçın səpə bilərsiniz. Kakao tozu səpə bilərsiniz. Və yaxud da şəkər çirşanı səpə bilərsiniz. İstədiyiniz kimi bəzəyə bilərsiniz. Kakos qırıntısı və yaxud da fıstığın toz halına gətirilmiş halını səpə bilərsiniz. Və mən bu formada bəzədim ki, gözəl görsənsin dostlar. Və əgər bəyəndinizsə, kanalıma abunə olmayı, videomu bəyənməyi və bildirimləri açmayı unutmayın. Bildirimləri açın ki, mənim yeni videolarım sizə gəlsin və videolarımı görəsiniz dostlar və sizinlə sağollaşıram. Allaha əmanət olun, sağlıqla qalın və inşallah yeni videolarımda yeni paylaşımlarla görüşənədək dostlar. Sağ olun, sağlıqla qalın.